Tutaq ki, helium qazından ibarət 2 nümunəmiz var. Bu nümunələrdən birində T1 temperaturunda, digər nümunədə isə T2 temperaturundadır. Əgər T2 temperaturu T1-dən böyükdürsə, bu o deməkdir ki, ikinci qabdakı helium qazı molekulları birinci qabdakı helium molekullarından daha sürətli hərəkət edirlər. Doğrudan da ikinci qabdakı helium molekulları ümumən daha sürətli hərəkət edir. Çünki qabdakı bu oxların uzunluğu sürət vektorunu bildirir. Və sağdakı vektorların uzunluğu birinci qabdakı vektorlarınkindən daha uzundur. Kinetik enerjinin düsturu 1/2 mv kvadratına bərabərdir. Burada m molekulların kütləsi, v isə molekulun sürətini bildirir. Məhz sağdakı qaz molekullarının orta sürəti nisbətən çox olduğuna görə, bu qabdakı qaz molekullarının orta kinetik enerjisi də soldakı qaz molekullarının orta kinetik enerjisindən çox olacaq. Buradan məlum olur ki, orta kinetik enerji temperaturdan asılıdır. Temperatur nə qədər çoxdursa, molekulların orta kinetik enerjisi də bir o qədər çox olacaq. Gəlin indi qazlardan əlavə eyni materialdan hazırlanmış iki metal lövhəyə baxaq. Bu lövhələrdən biri T1 temperaturundadır, digəri isə T2 temperaturundadır. Və tutaq ki, T2 temperaturu T1-dən böyükdür. Aydın olur ki, sağdakı metal lövhəni təşkil edən hissəciklər soldakı lövhənin hissəciklərindən daha sürətli hərəkət edir. Bu da o deməkdir ki, sağdakı lövhənin molekullarının orta kinetik enerjisi soldakı lövhənin molekullarının orta kinetik enerjisindən çoxdur. Onu da nəzərə alın ki, bu iki metal lövhə bir-birinə toxunmurlar. Aralarında kiçik də olsa məsafə var. İndi həmin iki metal lövhəni götürüb yaxınlaşdıraq. Yeni əlaqə yaradaq. Bu zaman iki lövhənin hissəcikləri arasında toquşma olacaq. Və nəticədə istili cisimdən soyuq cismə enerji ötürülməsi baş verəcək. Belə ki, istilik yüksək temperaturdakı cisimlən aşağı temperaturdakı cismə ötürüləcək. Nəticədə sağdakı metal lövhənin isti atomları yavaş hərəkət etməyə, soldakı metal lövhənin soyuq atomları isə sürətli hərəkət etməyə başlayacaq. Enerji ötürülməsi hər iki cismin temperaturu eyni olana qədər davam edəcək və sonda istilik tərəzliyi yaranacaq. Deməli iki cismimiz var və hər iki cismin son temperaturu eynidir. Yəni iki cisim arasında istilik tərəzliyi yaranıb. İstilik tərəzliyi yarandığına görə artıq iki cisim arasında istilik ötürülməsi yoxdur. Və sonda hər iki cisim eyni temperaturdadır olduğundan hər iki cismin molekullarının orta kinetik enerjisi də eyni olacaq.